Samux rayon icra hakimiyyəti başçısının müavini Qəzənfər Əliyev və onun həyat yoldaşı Gəncə şəhər 10 saylı orta məktəbin direktoru Arzu Əliyeva koronavirusa yoluxub. Hər ikisi Göranboy rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Bugünə qədər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 25 əməkdaşı da koronavirus infeksiyasına yoluxub. Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya şöbəsinin müdiri Fazil Talıbovun sözlərinə görə xəstələrin vəziyyəti yaxşıdır və müalicələri davam edir. Paralel olaraq nazirliyə əməkdaşlarının virustan qorunması üçün ciddi profilaktik tədbirlər davam etdirilir.